Biri var idi, biri yox idi. Meşə qırağındakı çəmənlikdə bir at otluyurdu. Ondan azca aralda dayışa özü üçün atılıb düşürdü. At tez-tez balasını səsləyirdi, onu çox istəyirdi. Dayça isə meşə qırağında keyfi kök atılıb düşürdü. Gah anasının yanına qaçır, gah da dörd ayaq ayrı tərəfə götürülüb qaçırdı. Oğlum, qulaq as, gör nə deyirəm, deyə at oğluna səsləndi. Uzağa qaçma, buralar qorxuludur. Sən həmişə mənim yanımda ol. Bir şey olanda harayına tez çata bilim. Yaxşı, deyə dayça ona cavab verdi. Ancaq bir də görək, çəmənlikdə qorxulu nə ola bilər ki? Çəməndə yox. Ancaq bax, o meşədə ola bilər. Orada çoxlu pələng var. Onlar çox dayçaların anasına ağlar qoyublar. Dayça bunu eşidəndə qorxudan bədəni tir-tir titrədi. O pələngin pəncəsinə keçməkdən bərk qorxdu. Günlərin bir günü dayça gördü ki, meşədən zolaqlı bir heyvan çıxdı. Dayça ömründə bu cür bədheybət qorxulu bir heyvan görməmişdi. Onun parıldayan iri gözləri vardı, özü də yavaş-yavaş düz dayçanın üstünə gəlirdi. Ay oğlum, deyə at təşvişlə dilləndi. Tez ol, bircə keç mənim qabağıma, bu gələn pələngdir. Dayça da pələng adını eşidən kimi qorxudan bağrı yarıldı. O saat keçib atın qabağında dayandı. Pələng bu vaxt dayanıb, ürəyində öz-özünə belə deyirdi. Əgər mən indi dayçanın üstünə atılsam, yəqin ki, anası onu müdafiə eləyəcək. Əlbəttə, o böyüklükdə atın öhdəsindən gəlmək asan deyil. Yaxşısı budur ki, atın başına elə qatım, heç özünün də xəbəri olmadan dayça mənim olsun. Pələng ata yaxınlaşıb, özünü elə tutdu ki, güya heç bir pis niyyəti yoxdur. O hörmətlə baş əyib dedi, sabahınız xeyr, hörmətli at. Necəsiz? Uşağınız necədir? Çox sağ olun, hörmətli pələng. Biz sağ salamatıq, deyə at ona cavab verdi. Mən məşhur həkimim. Bütün xəstəlikləri müalicə edirəm. Üz gözümdən görünür ki, sizin uşaq xəstədir. Bədən arıqdır, ayaqları çöp kimi nazikdir. İcazə verin, onu özümlə meşəyə aparım. Orada uşaqlar üçün xəstəxanamız var. Mən uşağınızı orada müayinədən keçirib, ona lazımı toz dərmanı yazaram. At o saat pələngin niyyətini başa düşdü. Ay həkim, siz lap elə vaxtında gəlmişsiniz, dedi. 5 gündür ki, mənim ayağım ağrıyır. Yəqin ki, ayağıma tikan batıb. Mənim ayağıma baxarsınızmı? Sonra da oğlumu özünüzlə aparıb müalicə edərsiniz. Pələngin keyfi kökəldi. Göstərin ayağınızı görüm, deyə o təkəbbürlə səsləndi. Hansı ayağınız ağrıyır? Ay həkim, sağ ayağım. Pələng əyilib atın ayağına baxmağa macal tapmamış, at pələngin başına qüvvətlə bir zərbə endirdi. Pələng tufandan yıxılan ağac kimi yerə düşdü. At dayçaya dedi, indi də tez evə, qoy pələng qalıb mənim ayağım necə müalicə etmək barəsində düşünsün. Onlar qaçıb öz tövlələrinə girdilər. Bugünkü nağılımız da sona çatdı əziz balalarım. Kanalımıza abunə olmağı unutmayın.